İranda etiraz aksiyaları sosial mediada edilen çağırışlardan sonra yeniden alovlanıb. Paytaxt Tehranda küçələrə çıxan etirazçılar hakimiyyət əleyhinə şüarlar səsləndirib yolları bağlayıb. Məşhət və Zəncanda da oxşar aksiyalar təşkil olunub. Müxtəlif universitetlərdə keçirilən aksiyalarda isə həbs olunan tələbələrin sərbəst buraxılması tələb olunub. Qeyd edək ki, İranda 3 aya yaxındır səngimək bilməyən aksiyalarda yüzlərlə insan həyatını itirib 10 mindən çox etirazçı tutulub.